kanalımıza müraciət edən Qadir Şəkərov bildirir ki, o 1-ci Qarabağ müharibəsində iştirak edib və yaralanıb. Deyir ki, ona qaziliklə bağlı hər hansı müavinət ödənilmir. İllərdir ki, bu problemlə bağlı aidiyyatı qurumlara dəfələrlə müraciət etdiyini, lakin ondan rüşvət tələb edildiyini iddia edir. Vətəndaşın sözlərinə görə fiziki güc tələb edən işlərdə çalışa bilmir. Aylıq müavinət almadığı üçün də maddi vəziyyəti getdikcə pisləşir. Təfərrüatlar video reportajda. 1992-ci ildə Naxçıvan Muxtar Respublikasının Boyabəş rayonu Şahbuzqov kəndinə hərbi xidmətə çağırıldım. Xidmətimin 2 ilini Naxçıvan Muxtar Respublikasının döyüş bölgələrində iştirak eləmişəm. Ondan sonra Qarabağa könüllü yazıldım. Qarabağa könüllü yazıldım. Tək mən deyildim. 800 nəfər bir il təyyarəsi, güc təyyarəsindən əsgər gəldi Qarabağa kömək. Çünki o vaxt vəziyyət çox acınacaqlı idi. Müharibədə qazilərimiz olmuşdu, şəhidlərimiz olmuşdu, əsgər çatışmamazlığı var idi. Gəldik şeyə, Qarabağa kömək. Mən gəldim, düşdüm Tərtərə. Tərtərdə bizi bölüşdürdülər postlara. Tərtər rayonunun Borsunlu kəndinə düşdüm mən. Brigadamız yerləşirdi Cəmillidə. O vaxt brigadamız Cəmillidə idi, amma korpus Naftalanda idi. Bir müddət orada xidmət elədik, döyüşlərdə iştirak elədik. Yaxşı xidmətlərimə görə də tam komandiri köməkçisi vəzifəsinə layiq görüldüm. Mən də orada məni xanım vurdu, erməni qaxçıyı Niva ilə gələn, o məni vurdu. Özüm və onu görürdüm maşınla düşməyini. Döyüş qutarmışdı atışma, mən akopun içərisini təmizlətdirirdim. Bizim də akopumuz elə bir yerdədir ki, Allah rəhmət eləsin Mübariz İbrahimov, onun ruhu qarşısında baş əyirəm, şəhidimiz. Onun gedib aldığı postdan məni ermənilər vurdu. Onun aldığı postdan ermənilər məni vurdu. O postdan da vişqa deyirdik biz ora. O vişqadan bizim akopun bir hissəsinin içərisi görsənirdi. Oradan durub baxanda, vişqanın içərisi, belə ki, akobun içərisi vişqadan durub baxanda, üzrə durduğumuz yer görsənmirdi, orada bir-birimizə daş atırdıq, təsəvvür edin ki, elə bir vəziyyət yaxın idi ki, bir-birimizə daş atırdıq. Onlar söhüşdə bizi təhqir eləyirdilər, bizim tanınmışlarımızı, zadımız belə təhqirlə yanaşırdılar. Biz də onlara təhqir eləyirdik, o qədər də çox icazə yox idi biz ateşkəsi pozmağımıza, məcbur qalıb daş atırdıq. Həmin o vişqadan niva gələndə mən uşaqlara dedim ki, yavaş-yavaş akobun içi ilə gedin girin bilindajlara. Postakilər qalsın yerində, siz geri qalın, girsin bilindajlara. Elə bu maşından düşüb, maşının qapısını açıb, nivanın şüşəsini silah qoyanda dedim uşaqlar, bu bizi vuracaq, qaçın. Ki, gizdən akobun görünən hissəsində durmayın. Elə birinci gülləni mənə başımdan verdi. Saçımı yandırdı. Mən onda qorxdum, dedim, bəlkə başımdan nə idi. Açıqım deyəsək ki, qorxu yoxdur deyə bilmərəm, var idi. O müddətdə qorxdum, dedim, yəqin başımdan nə idi. Onda qışqırdım ki, deyəsən, məni vurdular uşaqlara dedim. Mən çıxıb, bir də tanqa qopuna sarı qaçmaq istəyəndə, bizim o biri postumuzda, üçüncü postumuzda, üçüncü zvodda. Onlara sarı gedirdim ki, ora gedib girsəm, məni ermənilər akobun içində vuramayacaq, görməyəcəklər. İkinci gülləni ayağımdan vurdu. Bəli, ikinci gülənin ayağımdan vurdu. Sürünə getdim tanqa bonu, onda qışqırdım əsker yoldaşlarıma ki, həm də üzr istəyirəm, əskerlərimə qışqırdım ki, silahı gətirin. Heç olmasa mən özümü müdafiə elində vurum onu, bəlkə gülənin sayını azalsın, məni vuranmasın. Mən də qarşılıq verim ki, bəlkə vuranmasın. Nəsə, uşaqlar köməkliyə elədilər, sağ olsunlar, məni o jüqut deyirlər, mən bilmirəm indi nə deyirlər onu, o vaxt jüqut deyirlər, jüqut ilə ayağımı sıxdırar ki, qan axmasın. O vaxtlara kimi özümü çox yaxşı hiss eləyirdim, ağrızat hiss eləmirdim və hələ deyirdim ki, mən getməyəcəm, qalıb qisasımı alacam. Tərtər rayonun hospitalına apardılar məni. Məni orada əməliyyətə götürdülər, əməliyyət olundum. Çingiz doktor var idi, baş həkim. Məni özə əməliyyət elədi və Bəhram doktor, şöbə müdürü, indiyə kimi o kişinin adlayanındadır. Mən icazə vermirdim mənə əməliyyət eləsinə, deyirdim ki, yaramı sağal, sarıyın, qayıtmaq istəyirəm öz yerimə. Onlar da dedi ki, bu qəlbə sənə əyəqində qalsa, sənə əyəqin kəsəcəklər, çıxartmalıyıq. 6 saat əməliyyətdə qaldım. Bax, mələk əyəqimdən yaralanmışam, şeyi tapamırdılar, qəlbəni tapamırdılar. Üzr istəyirəm, şey buradan dəymişdi, dizimin üstündən çıxartdılar. Əzələ damarını özüm baxırdım əməliyyatıma. Keyidiz, bəli. Ayağım keyidi, iğne vurmuşdur, keymiş hissələmədim. Əzələ damarını, sanki o rezinlər var, belə ki, tartıb qaldırırsan, yuxarı. Qaldırırdı, belə axtarırdı, dedi, tapanmıram. Hara gedib girimsə, pulyə, mən onu görəmmirəm. Axtardılar, sağ olsun, həkimlərimiz yaxşı nəticə görsətdi. Pulyanı çıxartdılar. O gündən mənim ağrılarım başladı.
O vaxta qədər ağrımırdım, qışqırmırdım. Ondan sonra ta ayağımı heç hissəlmədim. Ondan sonra yox, baxdım ki, ayağımda şey gedir. Çişlənmə. Biraz o vaxta dərman zat biraz çatışmırdı. Yaxşı baxmırdılar. Getdim həkimlərə, dedim mənim yaramı sağaltmasaz, mən gedib lazım yerlərə şikayət eləyəcəm. Mənim ayağım kəsilməməlidir. Mənim ayağım kəsilməməlidir. Mən sizdən xahiş edirəm, mənim yaramı sağaldım, mən qayıdım öz döyüş bölgəmə. Mənim əskərim də orada tək qalıbdır. Mən ora öz yerimə qayıtmalıyam. Sağ olsun, gəldilər təzədən mənim müalicə elədilər, yaramı qaşıdılar. O çiş olan yerləri qaşıdılar, təmizlədilər. Təzədən sağaldı. Sağalmamış yenə öz xahişimlə. Məni oradan zorla göndərmədilər. Bəli. Öz xahişimlə qayıtdım öz postuma. Öz postuma qayıtdım. 96-nın daxili mənim prikazım çıxdı. Prikaz çıxdı, mən volt oldum, gəldim. O gündən qayıtdım, gəldim 96-nın axırı, 97-nin əvvəli Vayakamatda, Naxçıvan Muxtar Respublikası Babaş rayonundə Vayakamatda qeydiyyata düşdüm ki, mən gəlmişəm. O vaxtı Aşırovdu. Adım dəqiq yanımda deyim, bilmirəm. O vaxtı hamı familiyayla çağırırdı. Aşırova müraciət elədim ki, bəs mənim yaralanmışam. Mənim vəziyyətim budur. Mən sənədlərim tərtərdən gəlməlidir. Məni qrupaya ayırmalısınız. Ha, sən narahatım, sən yanında bizim boynumuz qıldan incədir. Sən bizi qorumusan, biz oturmuşuq isti yerdə, krestoda. Siz bizə xidmət eləmişsiniz, siz əziyyət çəkmişsiniz. Biz bundan sonra bizim borcumuzu sizə xidmət eləyik. O dedi, qaldı havada. Aşırov getdi, Zeynolov gəldi. Zeynolova müraciət elədim, narahat olma, həll eləyəcəyik. Biz sizə borçluyuq, siz bizim vətənimizi, dövlətimizi qorumusunuz. Siz bizdən yana canınızdan keçmişsiniz, narahat olma, həll eləyəcəyik. O da qaldı yerində. Ondan sonra getdim Naxçıvan Muxtar Respublikasının komissarlığına müraciət elədim. Respublika komissarlığına. Bu knişkanı, bu göy knişkanı. Mənlə döyüşdə olmayanlar, Rusiyada xidmət eləyib, gəlib indi yalandan əlinə forma geyib, buralarda fırlananlarda alıb da o göy knişka var və üstəcəl döyüşdə olmaya, yaralanmaya, 50 alanlar var. Hal-hazırda mən 50-mi alamıram və burada Naxçıvandakı Respublika komissarlığına müraciət edəndə mənə dedi ki, biz burada çörək pulunu işləyirik. Pul ver, mən də dedim ki, mənim bir inəyim var. Onu sata bilərəm, evdəkilərdə az qoyaram, gətirərim, verirəm sənə. Və o da qayıtdı ki, bir inək pulu ilə çörək pulu olur. Yəni, rüşvət ver, mən sənin işin əliyim. Mənim işim niyə rüşvətimlə əli olmalı ki, mən əzəb çəkmişəm, əziyyət çəkirəm. Asma xəstəliyim də o nəm damlarda yatmaqdan tutmuşam. Amma bizim haqqımıza girib Qarabağ əlinliyin alanlar var. Mən demirəm, mən yenə də deyirəm, mən o aidətli yoxdur, necə alıbdır, nə variyyatda alıbdır. Ona vermirsən əlilliyi, niyə verdin? Mənim əlilliyimi ver, mən vətən yolunda camda qoymuşam. Ondan sonra çıxdım, gəldim, Naxçıvanda yaşadım, gəldim Azərbaycan Respublikası komissarlığına. Polkovnik Səmədov Gündüz, onun qəbulunda oldum. Mənə qayıtdı ki, oradan Naxçıvandan, niyə oradan bura çıxıb gəlmirsən? Biz elə, məlum, telegrama vurardım, biz sənin işinə əlilliyərdik. Bala, yaşdadım, biz sizə borçluyuq, hansı qurumlara müraciət eləmişəm, xanım, hansı müraciət, hamısı deyib sənin yanında boynumuz havadadır, boynumuz qıldan incədir, o qılda qırılmır, qıl qalıb havada. Ondan sonra gəldim, getdim, keçmiş nazir, müdafiə naziri Səfər Əbiyevin qəbulunda oldum. Müdafiə naziri mənə dedi ki, o da bunların dediyi kimi, niyə oradan bura gəlmirsən Naxçıvandan? Bəs dedim ki, hədət dedim ki, baş şəhət eləyim, ta bu dəfə Səfər Əbiyevin özünə dedim. Dedim ki, cənab nazir, ona görə gəlmişəm ki, aşağı qurumdakı insanlar, sizdən aşağıdakilər, mən sizin çeyib gəlmişəm, məndən pul istəyirlər, mənə qalq ki, sən mənim işçilərimə şər atırsan, Səfər Əbiyev dedi. Dedim ki, mən axı şər atmıram, deyirəm ki, gedirəm, deyirəm ki, bu iş belədir, deyir, bunun qədəri 2000-dir. Biri deyir 1500-dir, biri deyir 3000-dir, biri deyir 2800-dir. Sonra da qaçar, narahat olma bu məsələ ilə, özüm maraqlanacaq, aydınlaşdıracaq, sənin əlinin bərpa olunacaq. Gəldim, otdum evdə, gözlədim, 2 ay keçdi, 3 ay keçdi. Dəfələrlə prezident aparatında olmuşam. Onlar da mənə deyiblər ki, narahat olma. Bir dəfə olmuşam. Prezident aparatında dedilər ki, mən tanımıram o adamı, hüquq şünasıdır, dedilər ki, get o hüquq şünasının yanına. O oradan götdü mənim yanımda Respublika komissarlığına, Naxçıvan Respublika komissarlığına zəng elədi ki, Şəkərovdan polis deyirsiniz, aybınızə gəlmir, bu adam gəlib çıxdıracaq, bunun sənədlərini hazırlayın, bunun ayrı nəlliyə. O da qaldı havada, mənə yenə qiymət verən, nə baxan olmadı, nə bir dəfə də olsun Naxçıvanda yaşadığım müddətdə Babəş rayon, Nə icra kimiyyəti, nə Babəş rayonu Aşağı Buzqov kəndinin icra nümayəndəsi. Bir dəfə də gəldi demədi ki, bala, o kətdən Qarabağda döyüşən yegan adam mənəm.
bir nəfər yegan adam Qarabağdan mən döyüşmüşəm. Geri qalanlar indi nə qaydı? Nə qaydı da indi eləsi var ki, nə bilim fərali elədi. İndi formanı yeyəndə gəzir. Formalar yerlərindən gəzmək. Utanıram bunu yeyəndə. Utanıram, o mənə də utanıram ki, mən o vaxt müharibə dolanda Qarabağ alınmadı. Ona görə utanıram. Düzdür, biz də əzab çəkmişik, döyüşmüşük. Az qalmışıq, susuz qalmışıq. 4 il döyüşmüşük. Bu 44 günlük müharibədə sağ olsunlar. Qardaşlarımızı, zabitlərimizi bizim. Biz isə prezidentimiz, Azərbaycan birinci xanımı, Mehriban xanımı ərzələri ünvanladım. O ərzələrin qəbizlər də məndə durur. Qəbizlər də durur. Və üstə gəl, mənə gələn, oradan gələn cavab da durur ki, məsələn, Mehriban xanımı ərzələri ünvanlamışam. Oradan ünvanlarım müdafiə nazirliyə. Müdafiə nazirliyə mənə yazıb ki, sizin sənədləriniz axtarılır. Neçə illər? 30 ildir, 30 ildir mənim sənədim axtarılır, hələ tapılmayıb. Mən hansı o dövlətdə yaşayıram ki, bu, başqa bir dövlətdə döyüşməmişəm ki, bu sənəd axtarılır, tapılmır. Mən Azərbaycanda döyüşmüşəm. Öz dövlətimdə, öz torpağımı qorumuşam. Bu sənəd niyə axtarılır, tapılmır ki? Özüm, axır nəhət, özüm getdim, tərtədən sənədlərimi özüm getdim, aldım, getdim, verdim. Qospitala, papalindəki... Papalində, bu Papalindəki qospitala verdiyim, orada həkim komissiyasının yığışdı, tibbi rəy verildi, mənim yaralanmam, travmam haqqında rəy verildi. Ondan sonra mən gəldim, Sabıncı xəstəxanasında yatdım, ağrılarımla ələqəlim. Sənədlərimi verdim, qocuq getdim, Nəsimdəki travmatolojiyadan da rəy aldım. O rəyi də ki, bütün sənədlərimi topladım, getdim, verdim. 12 Suraxan rayonu, Yeni Suraxanı qəsəbəsindəki, bu qəsəbədəki, 12 sahili şəhər birləşmiş xəstəxanasındakı həkimə mənim sənədlərimi onlayn göndəriləcək. Çünki heç kimi qoymurlar, sən özünə əl-əl aparıb verəsən. Aparıb onlayn göndərməlidir əlillərin bərpa mərkəzinə, FİTEKə. Bu gün sabah, bu gün sabah mənim sənədlərim nə Bəylül doktor maraqlanır baş həkim, nə də Leylo doktor. Axırı mən dedim ki, niyə mənim sənədlərimi göndərmişsiniz? Dedi ki, bəs sən gedib təbibdən icazə almalısın. Başa düşmədim, mən niyə təbibdən icazə alırım? Təbibdən icazə alırım ki, mənim sənədlərimi göndər şeyə. Təbib deyib, bizə icazə verməlidir, vermir. Get, özün icazə al. Getdim təbibə, təbibdən o, buradakı xəstəxanaya zəng elətdim. Onlar mənim sənədimi göndərdilər FİTEKə. Hal-hazırda burada Suraxanda, Yeni Suraxanda qeydiyyatdayam. Mənim öz evim, eşim yoxdur. Dolanamadığıma görə, yaşayamadığıma görə qaynatamın yanında qalaram. Bağban işləyirdim. O bağbanlıqda da açığım danışdım. Mən məcbur demədilər ki, işdən sən çıx git. Gücüm işə çatmırdı. 280 manat maaş alırdım. Onda o tutqursuz adı var. Nə 270 manat, 260 manat ələ gəlirdi. Bəs mənim ayağımın gücü çatmadığına görə orada ağaçlar gələndə köşlü gəl əşmək üçün. Nə qazon sərirsən, o qazona adam gücü çatmır. Asma xəstəliyimdən ayağım, əsasda ayağım imkan vermədiyinə görə işləyə bilmədim, işdən çıxdım. Yəni orada işlədiyimə görə adama iş edirdi. Bankdan pul götürüb uşağın ödənişini ödəyirdim. Hal-hazırda uşağın ödənişini ödəyəmirəm. O vəziyyətə gəlmişəm, indi ödəyəmirəm ki, məcbur qalmışam, indi getmişəm, maliyyərlər işləyir, onların yanında şpakulovka qarışdırıram ki, heç olmasa onlardan o günümə 15 manat verirlər. İş olanda, o da iş olanda, olmadı, indi hal-hazırda qışdı, işləmək də olmur. Qarışdırıram, deyirəm onlara ki, onlar o pul alım, uşağın ödənişini heç olmasa çatdıra bilim. Baxıram ki, sağda ki, soğda ki, döyüşməyən, formanı yeyib əninə, belə fırlanır, belə fırlanır, belə gedir, bunlara medal verirlər. Veteranlar biri, hansı veteranlar biri idi, indi adlarını da sayacam. Bunlar insanlara, döyüşdə olmayanlara. Necə ki, saxta bəyək dediyim ki, veteran klinikasını alıb qoyub cibinə, onlara veteranına biri medal verir, nə biləm, fərqvarmanına verir, diplomlar verir, yardımlar verir. Amma mən qalmışam, mənim kimilər qalıb kənarda. Mənim bir əskərim var, Məhməd Yorub Füzuli. Yox, o Göyçayda qalır. Hal-hazırda özdə eşitmirdi. 3 dəfə qulağına qışqırdı ki, Məhməd Yorub, Məhməd Yorub eşitir, dedi, bəli, komandir, bəli. O adamı xəstə-xəstə başmışlar döyüş bölgəsinə, o hələ veteran klinikasını almayıb. Tahir Məlum veteranlar pirinin xətadə rəhəsidir. Xəzər TV-nin düz yanında da onların idarə, iki mərtəbəli balaca damdır. Yuxarı hissəsində bir otaqlı şeydir, onlar dururlar. Getdim, mənə qayıt ki, Tahir Məlum qayıtdı ki, bəs onları mən sosial şəbəkədə zatda izləyirdim, indi mənə bağlayıblar, görəmirəm onları. Mənə dedi ki, bəs heç kimə demə, kişiyikdə biz. 1800 manat pul verərsəm, 1500 manatın nəm kimə verəcəm, 300 manatın nəm kimə verəcəm, sənin əlilini mən bərpə eləyəcəm. Mən dedim ki, valla mənim pulum yoxdur, mən məzburam, dedim bunu.
Mən məcburam ki, gedim bankdan pul götürəm. Bankdan o da mən dedim işləmirəm, görüm kimi tapıram. Qardaşımın, yaxud da ki, bir qovamın adına bankdan pul götürdüm, gətirim, verim. Əgər pulla düzəlsin, da mən başqa çarəm yoxdur. Pulla düzəlsin. Sonra gəldim, otdum fikirləşdim ki, mən xeyri olan mən pul verirəm, mən rüşvət. Mən rüşvətlə niyə əlilliyə ayrılmalıyam ki, istəmirəm. Getdim şikayət elədim. 10 aydı mənim sənədlərim fitekdə yatır. 30 illi də heç əlilliyimi alamıram. Mənim 47 yaşım var. Mən ancaq gücüm ancaq çatır ki, məsələn, nəsə yol pulusunu verirəm uşağın. Gedirəm bayaq dediyim kimi 15 manata, nə bilim 16 manata kimisə yanında fəaliyyətləm. Ya kimisə qapısını təmizləyirəm, kimisə yerin belləyirəm, yerin qazıram. Biz Naxçıvanda yer belləyirik deyirik. Qazıram, pul düzəldirəm, aparım, ödənişini ödəyirəm. Uşaq müraciət eləmiş ki, uşağın təhsil haqqısına o tələbə krediti versinlər, mənə deyirlər ki, uşağa deyibdilər ki, bəs sənin, sizin iki dənə eviniz var, adınızda ev var. Deyirəm ki, haradadır bizim evimiz? Şəhsini elə ev var, lap yaxşı. O evin birini satsınlar, sənin ödənişini götürsünlər, oradan götürsünlər. Axı, mənim evim yoxdur, mənim üçün bu dəqiqə 413 manat kommunallarım yığışıbdır. 413 manat. Əmi oğlumla yaşayanda nə olar? Mən də ödəməliyim də, bir evdə yaşayıram mən. O pulu mən də ödəyənmirik. Getmişəm, suyumuzu kəsirdilər. Suyu dərəsinə müraciət eləmişəm, demişəm, mən qaziyəm. Utanıram, bu sözü deyəm, dəqiqəyə təşkil edirəm ki, qaziyəm, qaziyəm. Adam utanır, xəcalət çəkirəm, bu tez-tez qazi gəlməsin işlətməyə. Nə olsun ki, vətən yolunda döyüşmüşük, canımız vətənə qurban olsun. Amma getdim, dedim ki, müəllim, bəs mən qaziyəm, imkanım yoxdur, işləyəmirəm, xəstəyəm, ayağım belədir, asma xəstəyəm, əziyyət çəkirəm. Hansı xəstəxananın qapısını döyürəm, deyir ki, sən işləməməlisən, sənin xəstəliyin buna imkan vermir. Harada necə işləməyim? Mən gedib təzdən hansı dövlət qulluğunda işləyəcəm, yaxud neçə dəfələrə müraciət eləmişəm, deyirlər ki, sənin yaşın düşmür. Təzdən yeparbidə işləyənmərsən, xəstəsən, nə bilim, yaşın düşmür. Mənim suyumu kəsməyin, xoğaş elədim. Dedib, bu şərtini kəsmərik ki, protokol qeyd eləyəcək, 6 ay müddətində o pulu ödəyəsən. Mən axı bir deyil, işıqa borcum, qazıqa borcum, suyum. Mən də bilirsiniz nə deyirəm, deyirəm mənim işıqımı, qazımı, suyumu kəsirsən, yaxşı edirsən, kəsirsən. Ödəyəməmişəm, qoy məni qaranlıqda. Erməniyə qaz verin, erməniyə işıq verin, gedin onlara verin. Sizin evlatlarınız döyüşübdür, biz döyüşməmişik, otumuşuq evdə. Bəs Azərsunun altında, bax, burada su axır, onun say qazını kimə yazırsınız? Onun suyunu vermən işlədim, doğanı. Mən qaziyimdə mənə ver işlədim. Azərsunun altında turbadan su axır, cəmatın evlərinin altına gedir. O suyu yığışdır. O qədər dövlət obyektlərində, məsələn, mən gedib görmüşəm, su boşuna axır, ged onları yığışdır. Özəl şirkətlər var, su axır, boşuna gedir, ged onların suyunu yığışdır. Mənim suyu minə deyəsən, gəlirəm kəsim. Hər gündə qiyməti qaldırırsan, işığı qaldırırsan, suyu qaldırırsan, qazı qaldırırsan, sonra deyəsən, borcunu ödə, nə ilə ödəyim? Hansı bununla ödəyim? Ödəyəmirəm, axı ölürəm mən. Bax, görsən, bu dərmanlarla yaşayıram. Bir dəfə gəlib qapma açıb demirsən ki, qazin dərdi nədir? Hansı bir qurum gəlibdir? Veteranlar birliyi gəlib, dövlət icra hakimiyyəti gəlib, icra nümayəndəsi gəlib. Hansı bir üzvülük olduğum yerə, hansı biri gəlib qapma açıb ki, qazi qardaşım, qazi balam, ya qazi daim, sən acından ölürsən, sən xəstəsən, sənin vəziyyətin nədir, sənə köməkliyə eləyə bilər. İstəmirəm, mən ondan yemək lazım deyil. Mənim əlilliyimi bərpa eləsinlər. Məsələ ilə bağlı Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Tural Qurbanov suallarımızı cavablandırdı. Bununla bağlı vətəndaş müraciət eləməlidir. Əvvəlcə o vaxtlar Müdafiə Nazirliyi tərəfindən ona verilməlidir şəhadətnamə. Həmin, yəni Müdafiə Nazirinin Hərbi Hakim Komissiyası tərəfindən şəhadətnamə təqdim olunur vətəndaşa, yəni hərbiçiyə, belə deyim də. Həmin hərbiçi həmin şəhadətnamə əsasında qeydiyyat üzrə poliklinikaya yaxınlaşır, yəni tibb müəssisəsinə yaxınlaşır və tibb müəssisəsində şəhadətnamədə qeyd olunan onun belə deyim də, hazırki vəziyyətdə, hazırki durumla bağlı rəy yazılır, forma 88 yazılır, göndərilir Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin 50-lik alfiyyə. Məhz məsələnin ikinci tərəfini artıq biz baxırıq. Birinci tərəfi sırf, belə deyək də, tibb müəssisəsinə aiddir. Yəni, qeydiyyatda olduğu poliklinikaya müraciət eləməlidir vətəndaş. İkinci tərəf isə artıq onlar göndəriş göndərdikdən sonra biz baxırıq məsələyə. Əgər vətəndaşın hazırki vəziyyəti 50 səviyyəsindədirsə, qanunvericilik uyğun olaraq, bilirsiniz ki, bundan bağlı Nazirlər Kabinetinin müvafiq qərarları var. Əgər orada göstərilən, qanunda göstərilən 50 səviyyəsində olan əlamətlər o vətəndaşlar varsa, 50 dərəcəsi bərpa olur. Yoxsa vətəndaşa imtina qərarı verir.